Andiamo anche dopo. Onaltı sentyabr yeni ders ilmi üsümü başladı. Birinciler tədris məkanına qədəm qoydular. Respublikanın bütün məktəblərində bugün özünə məxsus qaydada qeyd olunur. Xəzər rayonu Binə qəsəbəsi 149 saylı orta məktəbdə də yeni dərs ili məktəblilərin üzündə xüsusi təbəssüm yaratmışdı. Məktəblilər Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə siniflərə daxil olublar.